qabaqlar bilirəm. Müğənni Zemfira İbrahimova açıqlaması ilə diqqət çəkib. Olay yazır ki, 7 canlı proqramına qonaq olan sənətçi həyat yoldaşı Anar Heydarovla bağlı verilən suallar cavablandırıb. Zemfira qeyd edib ki, toyda hansısa bir hadisə olduğu zaman Anarla əlaqə saxlayır. Əgər ki, toyda mənim kimsə xətrimə dəysə Anarı çağıra bilərəm. Belə bir şey olub. Ancaq toyda dava salmamışıq. Kənarda məsələni həll etmişik. Ümumiyyətlə, sənətimlə bağlı Anarla söz-söhbətimiz olmayıb. Öz işçim var, işçimlə gedib gəlirəm Allah. Təbii ki, mən bilirəm, sadəcə bizə yazılan inboxumuza gələn suallar olur. Biz onlardan seçirik, müəyyənlərini təqdim edirik. Zemfira xanımın yoldaşı bir dəfə toyda dava salmışdı. Yox. Əgər ki, kimsə mənim xətrimə dəyərsə, mən dərhal Anarı yığa bilərəm. Çağırarsan gələr. Çağıraram, gələr. Olub mu elə bir şey? Bir dəfə olub. Deməli, onda onu deyirlər də, niyə deyirsən yox? Yox, indi dava, yəni toy onu görməyib axı heç kim, biz dava salmamışıq axı. Kənarda məsələni həll. Kənarda məsələni həll eləmişik. Xətm elədi, getdi. Ən əsası odur ki, qanqaraçılıq yaradan bir hadisə heç birimizdə olmasın. Başımıza gəlməsin ki, heç kimi də narahat etməyək, heç həyat yoldaşına deməyəsən ki, gəl burada problem var. Sonra səhər deyəcək ki, getmə o toya, getmə bu bir məclisə. Nəyinə lazımmaq? Olur mu elə hallar? Heç bax, olub mu Zemfira? İndi artıq dolğun bir qadınsan və özün tam-tamına dünyanın hər yerinə getsən, Zemfira İbrahimovasan, idarə edirsən. Lap gənc illərində yeni ailə quranda olub mu ki, elə bir toy şənliyi behind almışsan, deyib ki, getmə, qoymayıb səni. Yox, bizdə ümumiyyətlə mənim sənətimlə bağlı. Bilirəm ki, siz çox anlayışlı bir münasibətiniz var. Bizdə münaqişə mi, söz mü, dava mı, belə bir şeylər olmayıb, yaşamamışam. Bu gözəl tərəfidir ki, sənətinə hörmət edən insandır. Bəzən olur amma belə hallar. Çünki o qədər var sənət xanımlar ki, bunun üstündə ailə problemləri də olur, yaşanır. Hətta, məsələn, beh alır və yaxud da hansısa bir məclisdə. Təbii ki, məsləhət elədiyi məqamlar olub. Təbii ki, mənim də qaranlıq qalan məqamlar olub ki, onu məsləhət eləmişəm və məsləhətə uyğun hərəkət eləmişəm. Məsələn, deyib, məsləhət isə get, məsləhət deyilsə getmək, getməmişəm. Məsələn, deyibsə getmək, getməmişəm. Amma belə duraq, biz problem yaradaq, böyük bir münaqişə olsun, elə bir şey söhbət ola bilməz. Elə bir şey başına gəlməyib. İnşallah ki, olmasın. Ən gözəli ailədə də güvəndir. Güvən olduğu yerdə məncə hər şeydə yolunda olur.